iqtisadiyyatındakı ləngimələrə, rublun dəyərini itirməsinə və ümumi durğunluğuna baxmayaraq, Moskva dünyanın ən canlı paytaxtlarındandır. Pulun cazibəsi miqrantları bu şəhərə cəlb etməkdə davam edir. Buraya gələnlərin çoxu Mərkəzi Asiyadan, əsasən də Özbəkistandandır. Özbək miqrantlar süpürgəçilik və ya tikinti işləri olmaqla kirli işləri görür. Lakin aralarında sənətlə məşğul olanlar da var. Ədham Moskvaya 2 il əvvəl gəlib. O, rəssamdır və buraya karyerasına başlamaq üçün gəldiyini və çətin reallıqla üzləşdiyini deyir. O, vətənində qazandığından daha az pul qazanır və tikintidə müxtəlif işlər görməyə məcbur olur. Moskvanın mərkəzindən qatarla bir saatlik məsafədəki kiçik mənzildə digər miqrantlarla birlikdə yaşayır. Мечтал тогда Москву посмотреть, там Россию продавать. Mən Moskvaya gəlib rəsmlərimi burada satmaq arzusunda idim. Lakin mən Moskvanın yarısının rəssam olduğunu bilmirdim. Mən buraya iqtisadi böhran başlayan vaxt gəldim. Bəxtim gətirmədi. Mənim qızım öldü və müsəlman adətinə zidd olaraq mənsiz dəfn edildi. Mən yalnız bir az pul göndərə bildim. Şahnoza da Özbəkistandandır. Digər miqrantlar kimi o da Moskvaya pul qazanmağa gəlib. Mənim Moskva ilə bağlı arzularım yoxdur. Bura mənim vətənim deyil. Mən buraya pul qazanmaq üçün gəlmişəm. Vətənində müəllimlik edərək çox az maaş alan Şahnoza Rusiyaya daha yaxşı həyat üçün gəlib. Lakin o məyus. Məsələn, mən 4 ulduzlu mehmanxanada işləyirdim. Əvvəllər hər şey yaxşı gedirdi. Sonra yeni menecer gəldi və məni incitməyə başladı. Onun mənə münasibəti qeyri-insani idi. Mənə bu barədə danışmaq çox çətindir. Ali təhsilli insanın belə sözlə eşitməsi çox ağrılıdır. Miqrantlar rusların görmək istəmədikləri işləri görür. Müşahidəçilər isə aşağı ödənişli işlərdə işləmək istəyənlər çox olduğu üçün maaşların da aşağı salındığını deyir. Получается так, что приток миграции. Belə görünür ki, miqrantların axını yerli sakinlərin maaşlarının və iş seçimlərinin azalmasına gətirib çıxarır. Bu da təbii ki, yerli sakinləri qıcıqlandırır. Труда провоцирует раздражение у местных жителей. Afrika və Latin Amerikası ölkələrindən olan miqrantların vəziyyəti başqadır. Onlar adətən öz təqaüdləri ilə gələn tələbələrdir. Buradakı ağır bürokratiyaya baxmayaraq, onlardan da bəziləri məskunlaşmaq yollarını tapır.